Prezident İlham Əliyevin Ermənistanın dərsdən nəticə çıxarması ilə bağlı tezisi gələcəyə hesablanır və sülh sazişi ilə bağlı hələ də dumanlı düşüncələr ortaya qoyan rəsmi İrəvan üçün faktiki yol xəritəsini müəyyənləşdirir. Bu xəritənin əsas elementini isə Ermənistan Konstitusiyasında Azərbaycan və Türkiyəyə qarşı ərazi iddiaları və həmin iddiaları aradan qaldırmaqdan ötürü referendumun keçirilməsi təşkil edir. Yola salmaqda olduğumuz həftə Ermənistan, Azərbaycanın ona ünvanladığı 9-cu sülh təkliflərinə növbəti düzəlişlərini edərək Bakıya göndərdi. Təkliflərdə açıq məsələnin xeyli azaldığı müşahidə olunsa da, Ararat Mirzayanın konstitusiya dəyişikliklərinin zəruriliyi fonunda Azərbaycan və Ermənistan arasında paralellik aparmaq cəhdi konstruktiv danışıqların ruhuna ziddir. O halda ermənilər Türkpa nümayəndələri ilə görüşdə Prezident İlham Əliyevin bu məsələlərlə bağlı niyyət mövqeyini ciddi şəkildə təhlil etməli və yaxşı olar ki, düzgün nəticə çıxarmalıdırlar. Biz hesab edirik ki, bir neçə açıq olan məsələ hələ də qalmaqdadır. Onlardan biri Ermənistanın konstitusiyası, anayasası ki, orada Azərbaycana qarşı ərazi iddiaları var. İkinci, Ermənistanın Azərbaycana və Türkiyəyə qarşı əsassız ərazi iddialarına son qoyulmalıdır. Və təbii ki, biz artıq bunu təklif eləmişik Ermənistan tərəfinə ki, Azərbaycan və Ermənistan ATƏT-ə birgə müraciət etsin ki, Minsk qrupu ləğv edilsin. Minsk qrupuna heç bir ehtiyac yoxdur. O, indi fəaliyyət göstərmir. Biz onun fəaliyyət göstərməsinə de-facto imkan verməyəcəyik. Qaldı ki, de-yuri hüquqi cəhətdən bu ləğv edilsin. Və bu, Ermənistanın nə qədər səmimi olmasından xəbər verəcək. Əgər Ermənistan Minsk qrupunun saxlanmasına üstünlük versə, deməli, onların bizə qarşı ərazi iddiaları davam edir. Elə bu yerdə iki mühüm məqam üzərində ayrıca dayanaq. Birinci məqam, Prezident Minsk qrupunun de-yure ləğvini Ermənistanın sülh prosesində nə dərəcədə səmimi olacağı ilə birbaşa əlaqələndirir. Problem ondadır ki, haylar uzun müddət sülh sazişi ilə bağlı danışıqları beynəlxalq zəmanət altında keçirmək tələbini irəli sürürdülər. Həmin tələb elə indi də Fransa və Avropa İttifaqı tərəfindən dövrəyə daxil edilir. Bu baxımdan İrəvanın Minsk qrupunun həm de facto, həm də de jure mövcudluğundan imtina etməsi onun sülh anlaşmasında səmimi olub-olmayacağına da aydınlıq gətirəcək. Hərçənd Ermənistan parlamentinin spikeri sülh sazişi imzalandıqdan sonra Minsk qrupunun buraxıla biləcəyini artıq indidən deyir. Özü də açıq şəkildə. Həmçinin ikinci mühüm məqam. Görəsən, Ermənistanı, konkret olaraq Ararat Mirzayanı, Azərbaycan Konstitusiyasının hansı bəndi narahat edir? Bəlkə, Ali Qanunda indiki Azərbaycan dövlətinin 1918-20-ci illərdə mövcud olmuş Xalq Cumhuriyyətinin varisi kimi təsbit edilməsi erməni nazirinin təxəyyüründə ölkəsinə qarşı potensial ərazi iddiası kimi başa düşülür. Ötən buraxılışımızda da qeyd etdiyimiz kimi İrəvan qədim Azərbaycan şəhəridir və məhz Xalq Cumhuriyyəti dövründə Ermənistana hədiyyə edilib. Daha sonra 1920-ci ildə bolşeviklər Zəngəzuru Ermənistanın ərazisinə daxil edib və Azərbaycanla Ermənistan arasında sərhədin olmadığını bildiriblər. Bununla belə 44 günlük müharibədə işğal altında olan torpaqlarını azad edən rəsmi Bakı tarixi torpaqlarımıza qarşı ərazi iddiası irəli sürmür. Yalnız Qərbi Azərbaycanlıların doğma yerlərində yaşamaq hüququna sahib olduğunu bəyan edir. Наша позиция основана на международно-правовых нормах. У нас никогда не было и нет территориальных претензий ни к одной стране, включая Армению. Это у них были территориальные претензии к нам. Это в их декларации о независимости, которая потом стала частью их конституции, есть территориальные претензии к Азербайджану. Это в их идеологии, политике и общественном дискурсе постоянно звучат претензии территориальные к Турции. Это в их обществе
из азербайджанцев и турков лепят образ врага с малых лет. Это их общество отравляется националистами и военными преступниками. Поэтому они должны этими вопросами заниматься.